Allah necə də mühtəşəmdir. Qüdrətdə ucalaraq hamıdan əzəmətlidir. O öz sözü ilə göyləri və yeri yaratdı. Göylər Allahın əzəmətini bəyan edir. Göy qübbəsi əllərinin işini elan edir. Allahın yaratdığı hər bir şey yaxşıdır. Allah müxtəlif növ bitkilər və heyvanlar yaratdı. Sonra O torpaqdan ilk insanı yaratdı. Onun burnuna həyat nəfəsi üfürdü və ona həyat verdi. İlk insan Adəm adlandı. Sonra Allah qadını yaratdı ki, Adəmin arvadı və yoldaşı olsun. O Həvva adlandı. Allah kişi və qadını yaradanda onları özünə bənzər tərzdə yaratdı ki, onunla yaxın ünsiyyətdən zövq ala bilsinlər. Onlar Eden adlı gözəl bağda, Allahın huzurunda şən yaşadılar. Orada nə əzab, nə də ölüm var idi. Allah Adəmə dedi, sən bütün ağacların meyvəsindən yeyə bilərsən, amma bir ağacın meyvəsindən yeməli deyilsən. Əgər sən ondan yesən, öləcəksən. Amma bir gün şeytan Həvvanı sınağa çəkdi. Qadın həmin meyvədən yedi və ərinə də verdi. Bu biabırçı hərəkətə görə onların Allah ilə ünsiyyətləri qırıldı. Allah müqəddəsdir və günahkarlar onun huzurunda yaşaya bilməzlər. Allah Adəm və Həvvanı bağdan qovdu. Onlar Allahın sözünə qulaq asmadıqları üçün bu rüsvayçılıqdan əzab çəkdilər. Bunun nəticəsində Adəm, Həvva və onlardan törənən bütün nəsillər ağrıdan və ölümdən əzab çəkdilər. Amma Allah insanları sevməkdə davam edirdi. O artıq insanların geriyə qayıdıb onunla yaşaması üçün yol açmışdı. Kəlamda Allah insanı günahdan, rüsvayçılıqdan və layiq olduğu cəzadan xilas etmək üçün öz planını aşkar edir. Bu plana əsasən insan onunla əbədi ünsiyyətdə yaşaya bilər. Allah planının bir hissəsini İbrahim peyğəmbərə göstərmişdi. İbrahim Allaha etibar etdi və onu izzətləndirdi. Allah ona və onun vasitəsilə bütün xalqlara xeyir-dua verəcəyini vəd etdi. O, İbrahimə dəniz kənarındakı qum qədər və göydəki ulduzlar qədər çoxlu nəsil verəcəyini vəd etdi. İbrahim Allaha inandı. Allah İbrahimin imanına görə onu salih qulu saydı və insanlar onu Allahın dostu adlandırdılar. Bir gün Allah İbrahimi sınağa çəkdi. Ona etibar edib, əmrlərinə itayət edəcəyini yoxladı. O, İbrahimə dedi ki, oğlunu qurban gətirsin. İbrahim bilirdi ki, Allah bu oğul vasitəsilə ona çoxlu nəsil verəcəyini vəd edib, amma buna baxmayaraq, Allaha etibar edib, ona itayət etdi. Ona görə də öz oğlunu Allaha qurban kimi öldürməyə hazırlaşdı. İbrahim bıçağı qaldırdı. Amma Allah dedi, İbrahim, uşağa əl qaldırma. İndi bildim ki, məndən qorxursan və itayət etməyə hazırsan. Sonra İbrahim yaxınlıqda bir qoç gördü. Onun boynuzları kolluğa ilişmişdi. İbrahim qoçu götürüb oğlunun əvəzinə Allaha qurban gətirdi. Allah İbrahimin oğlunun yerinə qoçu verəndə insanlara olan böyük sevgisini nümayiş etdirdi. Onun sevgisi yaxşı atanın oğluna olan sevgisi kimidir. O həm də insanların yerinə öləcək son qurban barədə planını aşkar etdi. Çox-çox əvvəllər Allah peyğəmbərlərə bildirmişdi ki, Adəmin nəslinin yerinə ölmək üçün günahsız insanı bir qurban kimi göndərəcək. Həmin şəxs
onların günahını və rüsvayçılığını siləcək peyğəmbərlər bu şəxsi Məsih adlandırdılar. Onlar deyirdilər ki, insanları xilas etmək və Allahın adı ilə onlara əbədi rəhbərlik etmək üçün Allah Məsihi göndərəcək. Yüz illər öncə peyğəmbərlər Məsihin görəcəyi işlər və onun başına gələnlər barədə söyləmişlər. Davud adlı peyğəmbər bəyan etdi ki, Allah Məsihə, sən mənim oğlumsan deyəcək. Peyğəmbərlər fiziki oğulluqdan danışmırdılar. Bu, heç vaxt ola bilməzdi. Allah oğlu titulu Məsihin Allah ilə yaxın ünsiyyətini, eləcə də xilaskar və padşah kimi rolunu təsvir edir. Yeşaya adlı peyğəmbər dedi, Bakirə qız hamilə olub, oğlan doğacaq. Bu uşaq Allahın əbədi kəlamıdır. O, Bakirə qızın bətninə qoyulmuşdu ki, insan kimi doğularaq Allahı dünyaya göstərsin. Peyğəmbərlər eləcə də yazırdılar ki, Məsih Betlehemdə doğulacaq. Onlar Məsihin padşah kimi Yerusəlimə gəlişini və dostlarından biri olan Yahuda tərəfindən 30 gümüş pula satılacağını da əvvəlcədən söyləmişdilər. Peyğəmbərlər dedilər ki, Məsih öz həyatını qurban verəcək, amma Allah onu üçüncü gün ölülərdən dirildəcək. Peyğəmbərlər Məsihi insan oğlu adlandırmışdılar. Onlar demişdilər ki, o buludların üstündə Allahın hüzuruna girəcək və Allah əbədi olaraq bütün xalqlar üzərində səlahiyyəti ona verəcək. 2000 il bundan əvvəl İsa adlı bir şəxs yeryüzündə yaşamışdır. İnsanlar onun etdiyi işləri görəndə bir-birlərindən soruşdular, o Məsihdimi? Bu film İsa'nın kim olduğunu və kəlamda yazıldığı kimi onun dediklərinin və etdiklərinin bir hissəsini göstərir. Bu filmdə İsa'nın rolunu aktyor oynayır. Bunu oynamağa heç kim layiq deyil, amma film çəkilib ki, insanlar İsa'nın həyatı barədə öyrənsinlər və Allahın vəd etdiyi xeyir duaları əldə edə bilsinlər. Mən, Luka, aramızda baş vermiş hadisələri ardıcıllıqla sizə yazıram ki, öyrəndiyiniz şeylərin doğru olduğunu biləsiniz. Roma İmperatoru Qeysər Avqustun və Yahudi Padişahı Herodun dövründə Allah tərəfindən Mələk Cəbrail Nazaret şəhərində yaşayan bir qızın yanına göndərildi. Qızın adı Məryəm idi. Qorxma, Məryəm. Çünki sən Allahın mərhəmətinə nail oldun. Sən hamilə olub bir oğul doğacaqsan və onun adını İsa qoyacaqsan. Axı, bu necə ola bilər? Mən ki, Bakirəyəm. Müqəddəs ruh sənin üzərinə inəcək. Buna görə də doğulacaq müqəddəs övlad Allahın oğlu adlanacaq. Onun səltənətinin sonu olmayacaq. Məryəm çox yaşlı olan qohumu Elizabetin yanına getdi. Möcüzəli bir şəkildə Elizabet də hamilə idi. Elizabet! Məryəm! Bacım Məryəm! Sən qadınlar arasında xeyir dualısan. Sənin bətninin bəhrəsi də xeyir dualıdır. Çünki salamını eşidən kimi bətnimdəki körpə sevinclə tərpəndi. Mənim qəlbim Rəbb ucaldır. Ruhum xilaskarım olan Allaha görə şadlanır. Bundan sonra bütün nəsillər mənə bəxtiyar deyəcəklər. Nazaretin bütün əhalisi bilsin ki, Qeysər Avqustun fərmanına görə Qalileya və Yəhudə ərazisində siyahıyama keçiriləcək. Hər bir adam öz ata-babasının doğulduğu kənddə və yaxud şəhərdə qeydə alınmalıdır.
Yusuf da nişanlısı Meryem'le siyahıya alınmak için Yahudiya'da yerleşen Betlehem şehrine yollandı. Ama Betlehem'de onlar için yer olmadı ve kalmak için özlerine köhne bir tövlede yer tapdılar. O ərazidə öz sürülərinin gecə növbəsini çəkən çobanlar var idi. Birdən Rəbbin bir mələyi onların qarşısında zühur etdi və Rəbbin ehtişamı onların üzərinə nur saçdı. Bugün Davudun şəhərində sizin üçün xilaskar da oldu. O Rəbb Məsihdir. Çobanlar axurda yeni doğulmuş körpəni görmək üçün tələsik getdilər və onlar xilaskarın doğulmasının xoş xəbərinin yayılmasında ilk müjdəçilər oldular. Bir həftə sonra körpənin sünnət olunması vaxtı gələndə onun adını İsa qoydular və Yusiflə Məryəm körpəni Rəbbə həsr etmək üçün Yerusəlimə gətirdilər. Məbəddə Şimeon adlı mömin bir adam var idi. Allah ona söz vermişdi ki, o Məsihi görməyincə ölməyəcək. Ey ulu Tanrı, sənin sözünə görə mən indi rahat ölə bilərəm. Çünki sənin xilasını öz gözlərimlə gördüm. Bu uşaq Allahın seçilmişidir. Qoy Allah sizə xeyir dua versin. Onlar Rəbbin qanununa görə hər şeyi icra edib qutardıqdan sonra öz şəhərləri olan Nazarətə qayıtdılar. İsanın 12 yaşı olanda Yusiflə Məryəm onu Pasxa bayramı üçün Yerusəlimə gətirdilər. Onlar evə qayıdanda elə bildilər ki, İsa onlarlandır, amma gördülər ki, İsa yoxdur. Onu axtarmaq üçün onlar şəhərə qayıtdılar və 3 gündən sonra onu məbəddə Yahudi dini müəllimləri arasında tapdılar. Belə suallar verən kimin oğludur? O Nazarətdəndir, elə bildik bizimlədir. Bağışlayın, o sizin narahat elədi. İsanı dinləyən hər kəs ona heyran olurdu. Oğlum, niyə bizi belə təşvişə saldın? Atanla mən nigaran qalıb səni axtarırdıq. Məni niyə axtarırdınız? Məyər bilmirdiniz ki, mən atamın evində olmalıyam? İsa onlarla birlikdə Nazarətə qayıtdı. O böyüyüb hikmətdə artırdı. Allahın və insanların hörmətini qazanırdı. Qeysər Tiberinin hakimiyyətinin 15-ci ilində Ponti Pilat Yahudiyanın valisi olanda, Herod Qaliliyada hökmranlıq edəndə və Xananla Qayafa baş kahinlər olanda Elizabetin oğlu Yəhyaya Allahın kəlamı nazil oldu və o İordan çayının ətrafındakı bütün yerləri gəzərək insanları tövbə edib vəftiz olunmağa çağırırdı. Günahlarınızdan üz döndərin, vəftiz olun, Allah günahlarınızı bağışlayar. Yeşaya peyğəmbərin kitabında yazıldığı kimi, səhrada nida edənin səsi deyir, Rəbbin yolunu hazırlayın. Onun keçəcəyi yolları düz edin, hər dərə yüksəldiləcək, hər dağ və təpə aşağı indiriləcək. Yoldakı əyriliklər düzələcək,
kələkötür yerlər hamar ediləcək. Bütün bəşəriyyət Allahın xilasını görəcək. Biz nə etməliyik? Biz nə edək? Ey gürzələr nəsli! Nə istəyirsən? De, biz eləyərik. Bizə kömək elə. De, hansı yolla gedək? Kimin iki köynəyi varsa, onun birini olmayana versin. Kimin yeməyi varsa, acla bölsün. Müəllim, biz vergi yığanıq. Bəs biz nə edək? Heç kimdən artıq pul yığmayın. Bəs biz? Biz nə etməliyik? Heç kimdən zorla pul almayın. Nahaq yerə ittiham etməyin. Aldığınız maaşla kifayətlənin. De bizə, Məsih sənsən? Mən sizi su ilə vəftiz edirəm. Amma məndən daha qüdrətlisi gələcək. Mən onun çarıqlarının bağını açmağa belə layiq deyiləm. O sizi müqəddəs ruhla və odla vəftiz edəcək. Onun yabası əlindədir və xırmanını təmizləyib buğdanı öz ambarına yığacaq. Müqəddəs ruh göyərçin şəklində İsanın üzərinə indi. Və səmadan bir səda gəldi. Sən mənim sevimli oğlumsan, səndən razıyam. İsa öz xidmətinə başlayanda 30 yaşında idi. O, müqəddəs ruhla dolaraq, ruh tərəfindən səhraya aparıldı. Orada 40 gün ərzində iblis tərəfindən sınağa çəkildi. Bu müddətdə İsa heç nə yemədi. İblis ona dedi, Əgər sən Allahın oğlusansa, bu daşa əmr elə ki, çörəyə dönsün. Yazılmışdır ki, insan təkcə çörəklə deyil, Rəbbin hər bir sözü ilə yaşayar. Sonra İblis İsa'nı dağa çıxartdı və bir anda dünyanın bütün padişahlıqlarını ona göstərdi. Mən bütün bunların üzərindəki səlahiyyəti və şan şöhrəti sənə verərəm. Çünki bunlar mənə verilib və kimə istəsəm ona verə bilərəm. Bax, əgər sən mənə səcdə eləsən, bunların hamısı sənin olar. Yazılmışdır Allahın olan Rəbbə səcdə et və yalnız ona ibadət elə. Sonra İblis onu Yerusəlimə apardı və məbədin qülləsinə çıxarıb dedi, Əgər sən Allahın oğlusansa, özünü buradan aşağı at. Çünki yazılmışdı ki, Allah sənə görə mələklərinə əmr eləyər ki, səni qorusunlar. Ayağın bir daşa dəyməsin deyə səni əlləri üstündə aparsınlar. Müqəddəs yazı deyir, Allahın olan Rəbbi sınama. Thank you.
İsa büyüdüğü Nazaret şehrine geldi. Salam. Salam. Ve adetine göre şembe günü sinagoga gitti. Onu Yeşaya peygamberin kitabını okumak için çağırdılar. Rəbbin ruhu məndədir. Çünki fəqirlərə müjdəni bildirmək üçün o məni məhs etdi. Əsirlərə azadlıq, körlərə gözlərinin açılmasını elan eləmək, məzlumları sərbəstliyə buraxmaq, Rəbbin lütf ilini bəyan eləmək üçün o məni göndərdi. O yaxşı danışır. Eşitdiyiniz bu müqəddəs yazı bugün yerinə yetdi. Müqəddəs yazı yerinə yetdi? Bu vədi yalnız Məsih yerinə yetirə bilər. Bunu necə bilmək olar? Əlbəttə, siz mənə ey həkim, öz-özünə şəfa ver məsəlini deyəcəksiniz. Kəfərnahumda etdiklərini eşitmişik. İndi isə burada, öz yurdunda da həmin işləri et söyləyəcəksiniz. Sizə doğrusunu deyirəm, heç bir peyğəmbər öz yurdunda qəbul edilməz. Bu sözlərlə İsa özünü Allah tərəfindən məhs olunmuş və öz xalqını xilas etmək üçün göndərilmiş Məsih olduğunu bildirdi. Amma Yahudilər onu Məsih kimi qəbul etmədilər. Onlar İsanı uçurumdan atmaq qərarına gəldilər. Amma İsa onların arasından keçərək oradan çıxıb getdi. İsa Galileyanın Kefirnaum şəhərinə gəldi. Roma işğalı xalq arasında hər yerdə özünü göstərirdi və cəmaat onları zülümdən qurtaran Məsihi səbirsizliklə gözləyirdi. Günün xoş olsun. Sənin də müəllim. Şimon, qayığa minə bilərəm? Əlbəttə. O bizi tərk eləməz, düzdür? Bizə bir söz de. Bir söz de. İsa, bizə bir söz de. İsa, bizə bir söz de. Bir dəfə məbədə dua üçün iki adam gəldi. Biri dindar, digəri isə vergi yığan. Dindar ayaq üstə durub öz-özünə belə dua edirdi. Ey Allah, sənə şükürlər olsun ki, mən başqaları kimi soyğunçu, haqsız, zinakar ya da bu vergi yığan kimi deyiləm. Həftədə iki dəfə oruç tuturam. Bütün qazancımın onda birini verirəm. Vergi yığan isə gözlərini göyə qaldırmağa belə cəsarət eləmirdi. Amma sinəsinə vurub hey deyirdi, İlahi, mən günahkara rəhm elə. Sizə deyirəm, o dindar yox, vergi yığan Allahın gözündə salih sayılaraq getdi. Kim özünü yüksək tutarsa, o alçalar. Kim özünü aşağı tutarsa, o yüksələr. Gəlin qayığı lap dərinliyə aparaq. Sonra sən dostlarınla birgə torlarınızı suya atın. Ah, ustad, biz bütün gecəni çalışdıq, amma heç nə tuta bilmədik.
Ama senin sözüne göre yine de torlar atarım. Yakup! Yahya! Yakup! Yahya! Siz de kayığınızı bura çekin, kömək edin, tez! Bacarmırıq, ellerimiz doludur. Bəsdi, kifayətdi. İlahi, məni rahat bırak. Axı, mən günahkaram. Qorxma. Bundan sonra balığa vəzinə adam tutacaqsan. Yanıma gəlin və sözlərimə qulaq asın. Dinleyin ki, sağ qalasınız. Tapmaq fürsəti olarkən Rəbbi axtarın. O yaxın ikən ona yalvarın. Qoy pis adam öz yolunu, şər adam öz fikirlərini atsın. Qoy Rəbbə sarı dönsün ki, onda mərhəmət tapsın. Çünki o hədsiz bağışlayandır. Sevinclə çıxacaqsınız və sülhlə müşayiət olunacaqsınız. O gəlir, odur. Baxın. İsa Məsih, İsa Məsih. Yalvarıram, mənim bircə qızımı xilas elə. Ağa, ona rəhm elə. Cəmi 12 yaşı var, ölür. Yalvarıram, mənimlə gedək. Yayır, çox təəssüf. İsa Məsih. Yayır, qızın öldü. Müəllimi də narahat eləmə. Qorxma. İnamın olsun, qızın yaşayacaq. Ağlama. O ölmeyip yuxuya gidip. Kızım. Uyan. Ona yemək verin. Qulaq asın. Bu hadisə barədə heç kəsə deməyin. Bundan sonra o vergi yığılan yerdə oturan Matta Levi adlı vergi yığanı gördü. Ardımca gel.
İsa dua etmək üçün dağa çıxdı. O bütün gecəni Allaha dua etməklə keçirdi. Səhər açılanda şagirdlərini yanına çağırdı və onlardan 12 nəfəri seçib həvari adlandırdı. Peter adını verdiyi Şimonu, onun qardaşı Andreyi, Yaqubu, və Yəhyanı, Filipi, Bartalmayı, Mattanı, Tomas'ı, Halfay oğlu Yaqubu, Milletçi adlanan Şimonu, Yaqub oğlu Yahudanı və sonralar İsa'ya xəyanət edən Yahuda İskariotu da. Nə bəxtiyarsız ey yoxsullar, çünki Allahın padişahlığı sizindir. Nə bəxtiyarsız ey ac olanlar, çünki tox olacaqsınız. Nə bəxtiyarsız ey indi ağlayanlar, çünki güləcəksiniz. Mənim adıma görə insanlar sizə nifrət eləyəndə, qovub təhqir eləyəndə, adınızı pisləyəndə də nə bəxtiyarsız. O gün sevinin və sevincdən atılıb düşün, çünki göydə mükafatınız böyükdür. Bilin ki, onların atababaları da peyğəmbərlərlə belə rəftar etmişlər. On yetti, on sekiz, on dokuz, yirmi. Olanın budur. Olanın budur, ne demek? Vay halınıza ey varlılar. Çünkü siz tesellinizi almışsınız. O varlı olmak istemir. Yəqin o ağlını itirib. Vay halınıza ey indi gülənlər. Çünkü yas tutub ağlayacaksınız. Adamlar sizi tərifləyəndə vay halınıza. Çünki onların atababaları da yalançı peyğəmbərlərlə belə rəftar eləyib. Amma ey məni dinləyənlər, sizə deyirəm, düşmənlərinizi sevin. Sizə nifrət eləyənlərə yaxşılıq eləyin. Sizi lənətləyənlərə xeyir dua verin. Sizi incidənlər üçün dua edin. Bir üzünə şillə vurana, o birini də çevir. Üst paltarını aparandan köynəyini də əsirgəmə. Səndən bir şey diləyən hər kəsə ver. Və sənin malını aparandan geri istəmə. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də elə rəftar edin. Əgər sizi sevənləri sevirsinizsə, hansı tərifə layiqsiniz? Çünki günahkarlar da onları sevənləri sevirlər. Əgər sizə yaxşılıq eləyənlərə yaxşılıq eləyirsinizsə, hansı tərifə layiqsiniz? Çünki günahkarlar da elə eləyirlər. Necə toxuna bilər? Onunla necə danışa bilər? O mənfurdur. Şey.
sizsə, düşmənlərinizi sevin, onlara yaxşılıq eləyin və heç bir şey ummadan borc verin. Onda mükafatınız böyük olacaq. Ulu Tanrının övladları olacaqsınız. O hamıya, pislərə də, yaxşılara da xeyirxahdır. Atanız kimi, siz də mərhəmətli olun. İsa, bizi xilas elə. Mühakimə etməyin ki, mühakimə olunmayasınız. İttiham etməyin. Sizi də etməsinlər. Əhv edin. Sizi də bağışlayarlar. Rəbbim, bizi öz yolunla apar. Verin, sizə də veriləcək. Hansı ölçü ilə ölçsəniz, sizə də elə ölçüləcək. Kör kora yol göstərə bilərmi? İkisi də çuxura düşməzmi? Niyə başqasının gözündə tükü görürsən, amma öz gözündə teri seçmirsən? Ya Rəbb, bizə yol göstər. Sənə ehtiyacımız var, ya Rəbb. Necə də xoşbəxti səni doğub boya başa çatdıran ana. Allahın kəlamını eşidib onu yerinə yetirənlər nə xoşbəxtdir. Mən onu tanımaq istərdim. Sən düşünürsən ki, o Məsihdir? Həmin dindar İsanı yeməyə dəvət elədi. O da onun evinə gəlib süfrəyə oturdu. Uşaqlar, gedin buradan. Eşidirsiniz? Gedin. Yaman dəcəllik eləyirlər. Amma yaxşı uşaqlar. O burada nə eləyir? Bilmirəm. Əsl peyğəmbər olsaydı, ona toxunan bu qadını tanımalı idi. Və bilməli idi ki, o necə pozğun həyat sürür. Şimon, mən bilirəm bu qadın kimdir. İndi isə mənə qulaq as. Bir sələmçiyə iki nəfərin borcu var idi. Biri 500, o birisi isə 50 dinar borclu idi. Onların borcu ödəməyə imkanları yox idi. Ona görə də borc verən onları bağışlayır. De görüm, hansı onu daha çox sevəcək? Belə güman edirəm ki, kimin borcu daha çox idi. Sən haqlısan. Bu qadını görürsən, mən sənin evinə gəldim. Sən ayaqlarımı yumaq üçün mənə su da təklif eləmədin. Bu qadın isə ayaqlarımı göz yaşları ilə yuyub, saçları ilə quruladı. Sən məni qarşılayanda öpmədin. Bu qadın isə mən evə girəndən bəri ayaqlarımı öpür. Sən başıma zeytun yağı çəkmədin. O isə ayaqlarıma ətirli yağ çək. Sənə deyirəm, bu qadının günahları bağışlandı, ona görə də məhəbbəti böyükdür. Kimə az bağışlanıbsa, onun məhəbbəti də az olur. Sənin günahların bağışlandı. İmanın səni xilas elədi, sülh ilə get. İsa 12 həvarisi ilə səyahət edir, Allahın padşahlığının xoş xəbərini yayırdı. Pis ruhlardan və xəstəliklərdən azad olmuş bəzi qadınlar, içindən 7 cin çıxmış Məcdəli Məryəm, Herodun təsərrüfatçısı Xuzanın arvadı Yoxanna,
Şoşanla ve birçok başka kadınlar da İsa inanıyor. Ama veftisi Yahya, hükmüdar Herod'u kardeşi arvadı Herodiyanı aldığı için mezemmet ettiğine göre Herod onu zindana salmıştı. Ne haber var? Biz Nain şehrine yakınlaşanda matem merasimini gördük. Ölen dul kadının yegane oğluydu. İsa onu görende rahmi geldi. O mafiye tokundu ve dedi: Ey cavan oğlan kalk! Ölü durup oturdu. Ve İsa onu anasına kaytardı. Sorsun ondan. De, gelmeli olan sensen, yoksa başkasını gözleyek. Üstad. Yahya bizi gönderip ki soruşaq. Gelmeli olan sensin ha? Yoksa başkasını gözleyek. Gedin Yahya'ya görüp eşitliklerinizi deyin. Körler görür, aksağlar yeriyir. Mene şüphe eylemeyen ne bəxtiyardır. Məni çiğninə götür. Gəl çiğnimə götürüm. İndi görürsən? İndi İsa'nı görürəm. Əkinçi toxum səpməyə başladı. Toxumlardan bəzisi yol kənarına düşdü, ayaq altında tapdalandı. Və göyün quşları onu dənlədi. Bəzisi daşlığa düşdü. Və bitən kimi də qurudu, çünki rütubəti yox idi. Bəzisi isə tikanlar arasına düşdü. Tikanlar toxumla birgə boyatıb, onu boğdu. Bəzisi də münbit torpağa düşdü və bitib 100 qat artıq bəhrə verdi. Ustad, siz niyə cəmaat arasında olanda məsələlərlə danışırsınız? Allahın səltənətinin sirlərini anlama qabiliyyəti sizə verilmişdir. Başqalarına isə hər şeyi məsələlərlə danışıram ki, gördükləri halda görməsinlər. Eşitdikləri halda anlamasınlar. Məsəlin mənası budur. Toxum Allah kəlamıdır. Yol kənarına düşənlərsə kəlamı eşidənlərdir. Sonra iblis gəlir və iman etməyib xilas olmasınlar deyə kəlamı onların ürəyindən aparır. Daşlığa düşənlərsə kəlamı eşidəndə sevinclə qəbul edənlərdir. Lakin onlarda kök olmadığına görə bir müddət iman edir və sınav vaxtı gələndə imandan dönürlər. Tikanlar arasına düşənlərsə kəlamı eşidənlərdir. Amma get-gedə bu həyatın qayğıları, var-dövləti onları boğur və ona görə də yaxşı bəhrə vermirlər. Münbit torpağa düşənlərsə, kəlamı eşidib xeyrxah və sadiq ürəkdə saxlayanlardır və onlar səbrlə səmərə verir. Heç kəs çırağı yandırıb onu qabla örtməz. Yaxud yatağın altına qoymaz. Əksinə, çıraqdana qoyar ki, içəri girənlər işığı görsünlər. Çünki elə gizli bir şey yoxdur ki, aşkara çıxmasın və elə örtülü bir şey yoxdur ki, bilinib aydın olmasın. Buna görə də necə dinlədiyinizə diqqət edin. Çünki kimdə varsa ona daha çox veriləcək. Amma kimdə yoxdursa, özününki zənn etdiyi şey də əlindən alınacaq. Müəllim, ananız və qardaşlarınız bayırda durub.
Sizi görmək istəyirlər. Mənim anam və qardaşlarım Allahın kəlamını eşidib ona əməl edənlərdir. Bir gün İsa öz şagirdləri ilə qayığa minib onlara dedi, gəlin gölün obri sahilinə keçək. Onlar qayıqda gedərkən İsa'nı yuxarı. Sizin imanınız hanı? Onlar Galileyin əks tərəfindəki Gerasalılar diyarına gəlib çıxdılar. Məndən də istəyirsən, yalvarırım sənə, mənə əzab vermə. Adın nədir? Legion. Sənə yalvarıraq, bizi dipsiz dərinliyə göndərmə. İzin ver, domuzların içinə girək. Hey! Geriye! Dayan! Dayan! Cinler adamdan çıkıp donuzların içine girdiler. Gedin buradan! Sen cadugarsan, gedin! Çıkıp gedin buradan! Gedin! Buranı terk edin! Mən sənin ardınca gedəcəyəm. Qoy mən səninlə gedim. Evinə qayıt. Allahın sənə nə etdiyini danış. İsa şagirdlərini özü ilə götürüb Betsaida şəhərinə yollandı. Amma cəmaat İsa'nın hara getdiyindən xəbər tutub onun ardınca getdi. Thank you.
Akşamüstü Şimon Peter İsa'ya dedi: Ustad, cemaati bırak. Koy onlar etraf kentlere gidip gecelesinler. Hem de bir şey tapıp yesinler. Ahı biz burada çöllük yerdeyik. Onlara yemeği siz verin. Ahı 5 çöreği ve 2 balıktan başka bir şeyimiz yoktu. Ey kainatın sahibi, ulu tanrımız, şükür olsun sənə. Bizə torpaqdan çörək kimi nemət verirsən. Bu nə gözəldir? İnanılmazdır. Cemaat məni kim sayır? Bəziləri vəftiçi Yahya deyirlər. Başqaları İlyas. Digərləri isə deyirlər ki, qədim peyğəmbərlərdən biri dirilib. Bəs siz necə? Sizcə mən kiməm? Sən Allahın Məsihisən. Bu haqda heç kimə deməyin. Allah oğlu çox əzab çəkməli, rədd olunmalı və öldürülməlidir. 3 gündən sonra isə yenə dirilməlidir. Kim mənim ardımca gələr? Ya Rəb, sənin ardımca gələrəm. Amma əvvəl icazə ver, öz ailəmlə vidalaşım. Əgər sən yer şumlayanda həmişə geri baxarsansa, onda Allah yolunda işin səmərəsiz olar. Kim mənim ardımca gəlmək istəyirsə, özünü unutmalıdır. Və hər gün çarmıxını götürüb ardımca gəlməlidir. Kim canını xilas eləmək istəyirsə, onu itirəcək. Amma kim mənim uğrumda canını itirirsə, onu xilas edəcək. İnsan bütün dünyanı qazanıb canını itirərsə, ona nə xeyri var? Kim məndən və mənim sözlərimdən utanarsa, Allah oğlu da özünün, atasının və müqəddəs mələklərin izzəti içində gələndə o şəxsdən utanacaq. Sizə həqiqəti deyirəm. Burada duranlardan bəzisi Allahın səltənətini görmədən ölməyəcək. İsa özü ilə Peter, Yahya və Yaqubu götürüb dua etmək üçün dağa çıxdı.
İsa dua edərkən üzünün görkəmi dəyişdi və onun libası göz qamaşdırıcı ağ rəng aldı. Birdən iki nəfər, Musa və İlyas peyda olub, İsa ilə söhbət etməyə başladı. Onlar ehtişam içində idilər. Sən Allahın tapşırığını yerinə yetirəcəksən. Sən Yerusəlimdə öləcəksən. Onlar aşağı düşəndə Peter İsa'ya dedi. Ustad, nə yaxşı ki biz buradayıq. Gəl üç çardaq quraq. Biri sənin. Peter bunu deyən zaman bir bulud gəldi və onların üzərinə kölgə saldı. Buluda daxil olarkən onları dəhşət bürüdü. Buluddan bir səs gəldi. Bu mənim oğlumdu, seçilmişimdi. Ona qulaq asın. Müəllim, müəllim, yalvarıram, oğluma kömək elə. Xahiş edirəm, xahiş edirəm, ona kömək elə. O mənim yeganə balamdır. Mən şagirdlərinə yalvardım ki, bu ruhu qovsunlar, amma bacarmadılar. Ey imansız və yolun azmış nəsil, nə vaxta qədər mən sizinlə qalıb sizə dözəcəyəm? Oğlunu yanıma getir. Onun sifəti də sağaldı. Lap möcüzədir. Yahya şagirdlərinə öyrətdiyi kimi, sən də bizə dua eləməyi öyrət. Dua eləyəndə belə deyin. Ey göylərdə olan atamız, adın müqəddəs tutulsun. Səltənətin gəlsin. Göydə olduğu kimi yerdə də sənin iradən olsun. Gündəlik çörəyimizi bizə hər gün ver. Və bizə borclu olanları bağışladığımız kimi, bizim borclarımızı da bağışla. Və bizi imtihana çəkmə. Lakin bizi şərdən xilas et. Amin. Diləyin, sizə veriləcək. Axtarın, tapacaqsınız. Qapını döyün və sizə açılacaq. Çünki hər diləyən alar. Axtaran tapar və qapı ona döyənə açılar. Aranızdan hansı ata oğlu ondan balıq istərsə, ona balıq əvəzinə ilan verər. Yaxud yumurta istərsə, ona əqrəb verər. Pis olduğunuz halda öz övladlarınıza yaxşı hədiyyələr verməyi bilirsinizsə,
göydə olan atanın ondan diləyənlərə müqəddəs ruhu verəcəyi nə qədər yəqindir. Ona görə sizə deyirəm, nə yiyəcəyik deyə canınız üçün, nə geyinəcəyik deyə bədəniniz üçün qayğı çəkməyin. Can yeməkdən, bədənsə geyinməkdən daha vacibdir. Qarğalara baxın. Onlar nə əkir, nə də biçir, nə ambarları, nə də zirzəmləri var. Amma Allah onları yedizdirir. Siz quşlardan nə qədər qiymətlisiniz? Hansınız qayğı çəkməklə ömrünü bir anlıq uzada bilər? Bu balaca şeyi etməyi bacarmırsınızsa, niyə başqa şeylərin qayğısını çəkirsiniz? Zambaqlara nəzər salın, onlar nə zəhmət çəkir, nə də ip əyirir. Hətta Süleyman Peyğəmbər belə bunlardan biri kimi geyinməmişdi. Əgər bugün çöldə olub sabah ocağa atılan otu Allah belə geyindirirsə, sizi geyindirəcəyi nə qədər yəqindir? Ey imanı az olanlar! Bizim imanımız artır. Əgər bir xardal toxumu qədər imanınız olsaydı, bu tut ağacına kökündən çıx və dənizdə bit deyərdiniz, o da sizin sözünüzə baxardı. Sizi pis yola çəkən şeylər olacaq. Amma vay o adamın halına ki, bunlar onun vasitəsi ilə gəlir. Bu uşaqlardan birini pis yola çəkməkdənsə, boynuna daş bağlayıb dənizdə batmaq daha yaxşı olardı. Allahın səltənəti nəyə bənziyir? O bir adamın əkdiyi xardal toxumuna bənziyir. O toxum böyüyüb ağac olur. Quşlar onun budaqlarında yuva qurur. Mən bilmirəm o nədən danışır. Niyə vergi yığanlar və günahkarlarla birgə oturub yeyib içirsiniz? Həkimə sağlamların deyil, xəstələrin ehtiyacı var. Mən salihləri yox, günahkarları tövbəyə çağırmaq üçün gəlmişəm. Bizə Allahın səltənətindən danış. Orada daha nələr var? Qorxma, ey kiçik sürü, çünki atanız padişahlığı sizə verməyi münasib gördü. Mal dövlətinizi satın və kasıblara paylayın. Özünüzə köhnəlməyən kisələr, göylərdə tükənməyən xəzinə hazırlayın. Əsl sərvət nə oğurlanar, nə də onu güvə yiyər. Çünki xəzinəniz hardadırsa, ürəyiniz də oradadır. Ey qadın, sən xəstəlikdən azad oldun. Baxın, baxın, o sağaldı. Ölgüsə, gəlin baxın, o sağaldı. Şükür Allah'a. Rəbbim Allah səni qorusun. Biz həftədə 6 gün işləməliyik. O günlər gəlin və şəfa alın. Bircə şənbə günü yox. Ey küzlülər, məyər şənbə günündə öz öküzünüzün və ya eşkəyinizin bağını açıb su içməyə aparmırsınız? Budur İbrahimin qızı, şeytan onu 18 ildir ki, buxovlayıb bağlı saxlamışdır. Şənbə günü bu qadının buxovlarını açmaq olmazmı?
Ey yaxşı müəllim, mən neyneyim ki, əbədi həyatım olsun? Mənə niyə yaxşı deyirsən? Tək Allahdan başqa yaxşısı yoxdur. Onun əmrlərini bilirsən. Zina etmə, adam öldürmə, yalandan şahidlik etmə. Ata-anana hörmət et. Mən gəncliyimdən bəri bunların hamısına əməl eləyirəm. Sənin bir şeyin çatışmır. Nəyin varsa satıb yoxsullara payla. Onda göylərdə xəzinən olar. Sonra mənim ardımca gəl. Amma biz tacirik. Və varlıyıq. Varlı adamın Allahın səltənətinə daxil olması çox çətindir. Doğrudan da dəvənin iynə gözündən keçməsi varlı adamın Allahın səltənətinə daxil olmasından asandır. Onda kim xilas ola bilər? İnsan üçün mümkün olmayan Allah üçün mümkündür. Bəs Allahın səltənəti nə zaman gələcək? Allahın səltənəti gözə görünməzdir. Heç kim deməz, bax, o burdadır, yaxud oradadır. Çünki Allahın səltənəti sizin daxilinizdədir. Vaxt gələcək ki, Allah oğlunun heç olmasa bir gününü görmək istəyəcəksiniz. Amma görməyəcəksiniz. Çünki şimşək göyün bir kənarında çaxıb, o biri kənarına qədər necə parlayırsa, Allah oğlu da belə peyda olacaq. Amma o əvvəlcə çox əzab çəkməli, insanlar tərəfindən rədd olunmalıdır. Nə bəxtiyardır o gözlər ki, sizin gördüklərinizi görür. Sizə deyirəm, bir çox peyğəmbərlər və padişahlar sizin gördüklərinizi görmək istədilər, amma görmədilər. Eşitdiklərinizi eşitmək istədilər, amma eşitmədilər. Biz nəyə deməliyik? Müqəddəs yazı nə deyir? Sən onu necə başa düşürsən? Allahın Rəbbi, bütün qəlbinlə, bütün varlığınla, bütün gücünlə və bütün düşüncənlə sev. Və qonşunu özün kimi sev. Düz deyirsən. Ona əməl etsən, yaşayacaqsan. Mənim qonşum kimdir? Yəqin o əskərlər deyil. Bəs Qeysər necə? Bir nəfər Yerusəlimdən Yerixuya gedən yolda quldurların əlinə düşdü. Quldurlar onu soyundurub döydülər və yarımcan halda qoyub getdilər. Təsadüfən o yoldan bir kahin keçirdi. Bu adamı görən kimi yolun o biri tərəfi ilə keçib getdi. Bir levili də ora yaxınlaşıb, o adamı görəndə yolun o biri tərəfi ilə keçib getdi. O yolla gedən bir samariyalı isə bu adamı görəndə ona yazığı gəldi. Ona yaxınlaşdı və zeytun yağı ilə şərab tökərək yaralarını sarıdı. Sonra bu adamı öz eşəyinə mindirib, mehmanxanaya gətirdi və ona qayğı göstərdi. Ertəsi gün o, 2 dinar çıxarıb mehmanxana sahibinə verərək dedi, onun qayğısını çək. Əgər bundan da çox xərcin çıxsa, mən geri qaydanda sənə verərəm. Səncə bu 3 nəfərdən hansı yaralı adamın qonşusu idi? Yaralarını bağlayan. Bax, siz də el eləyin. Qoyun uşaqlar yanıma gəlsin, onlara mane olmayın. Çünki Allahın səltənəti belələrinindir. Sizə doğrusunu deyirəm. Kim Allahın səltənətini uşaq kimi qəbul etməsə, ora əsla daxil ola bilməz. Kim mənim adımla bu uşağı qəbul edərsə, məni qəbul edər. Kim məni qəbul edərsə, məni göndərəni qəbul edər. Aranızda hamıdan kiçik olan əslində ən böyüdür. Burada nə olub? Nə baş verib? Nazaretli İsa buradan keçir. İsa!
İsa! Ey Davudoğlu İsa! Mənə yazığın gəlsin! Sənin üçün nə etməyimi istəyirsən? Yenidən görmək istəyirəm. Gör! İmanın səni xilas elədi. Mən görürəm. Mən görürəm. Mən görürəm. İsa Yerusəlimə tərəf gedərkən, böyük izdihamlar onu hər yerdə qarşılayırdı. Cəmaat ondan xilas yolunu göstərməyi və Allahın səltənəti barəsində onları öyrətməyi xahiş edirdi. Bu adam doğrudan da peyğəmbərdir. Mənim Rəbbim, məni xilas elə. Ey Rəbb, bizi xilas elə, bizi xilas elə. Şükür olsun Allaha. Ya Rəbb, bizə həqiqət yolunu göstər. Cəmaat onu öz rəbbi kimi qəbul edirdi. Yerixoda bir vergi yığan var idi. Onun adı Zəkkay idi. O İsanı görməyə can atırdı. Bu vergi yığandı. Onun üçün uca bir ağaca dırmaşmışdı. Zəkkay, tez aşağı düş. Bugün mən sənin evində olmalıyam. Mənim evimdə? Kim onun evində olmaq istəyər? Zəkkay isə elə hardan tanışdı? Qulaq asın. Olanımın yarısını yoxsullara verərəm. Və kimdən haqsızlıqla bir şey almışamsa, ona 4 qat qaytararam. Mən inanmıram ki, vergi yığan pulları geri qaytarsan. Bu mümkün deyil. Bugün bu evə də xilas gəldi. Çünki bu adam da İbrahimin nəslindəndir. Allah oğlu etmişləri xilas etmək üçün gəlmişdir. Qulaq asın. Biz Yerusəlimə gedirik. Allah oğlu üçün yazılanların hamısı tam yerinə yetəcək. O, bütpərəslərin ixtiyarına veriləcək. Onlar onu ələ salıb, təhqir edəcək, ona tüpürəcək, qamçılayıb öldürəcəklər. Üçüncü gün isə o, diriləcək. İsa bəşəriyyətin günahına görə öldürüləcəyini bilirdi, amma buna baxmayaraq çəkinmədən Yerusəlimə getdi. O yol boyu gedərkən cəmaat onu sevinclə qarşılayır və Allaha həmd edirdilər. Gördükləri bütün möcüzələrə görə cəmaat İsanı padşah elan edirdi. Müəllim, əmr eləyin şagirdləriniz sakit olsun. Sizə deyim ki, əgər onlar sussalar, onların yerinə daşlar dilə gələr. Göylərdə sülh, ən ucalarda izzət olsun. Müəllim,
İsa Yerusalim'e yakınlaşanda ona bakıp şehir için ağladı. Kaş sen de bugün sülhe aparan yolu tanıyaydın ama tanımadın. Helalik bu yol senin için gizlidir. Çünkü öyle günler gelecek ki düşmanların seni muhasiraya alacak ve her yerden sıkıştıracaklar. Seni ve uşaklarını yerle yeksan edecekler. Taşını daş üstüne koymayacaklar. Çünkü Allah'ın sana yakınlaştığı zamanı anlamadın. Yerusalim'deki müqəddəs məbəd ibadət yerindən çox ticarət mərkəzinə oxşayırdı. Yazı deyil, benim evim dua evi olacak. Ama siz onu quldur yuvasına çevirmişsiniz. O heyvanlarımın yanına gidin. Tutun onu, tutun. Karavulu çağırın, karavulu çağırın. Cemaat İsa'nı öz padişahı elan ettiğinə görə xalqın nüfuzlu adamları və din xadimləri arasında ona qarşı müqavimət artırdı. Mən öyrəndim ki, çoxları onu padişah adlandırır. Padişah? Oğru, pozğulların padişahı. Belələrini çox görmüşük. Onlar gəliblər, sonra da yaddan çıxıb gediblər. Yanılmayın. Onun ardıcıları gündən günə çoxalır. Adamlar ona valeh olur. İnanırlar ki o padişahdır. Sizi xəbərdar edirəm. Əgər bu adam yenə də sülhü pozarsa, cavab deyək sizsiz. Bəlkə də haqlıdır. İsa'ya qarşı çıxmağın vaxtı çatıb. Günbəgün İsa xalqa baş kahinlərin və din alimlərinin əleyhinə danışaraq deyirdi ki, onlar qanunu öyrədirlər, amma özləri ona əməl etmirlər. Bir dəfə İsa məbəddə çox kasıb bir dul qadının iki mis pulu nəzir verdiyini gördü. Çox verə bilməzsən. Sizə deyirəm, bu kasıb dul qadın hamıdan çox verdi. Çünki o birlər varlarının artıqlığından nəzir verdilər. Bu qadınsa kasıblığına baxmayaraq, dolanmaq üçün əlində nə varsa hamısını verdi. De görək, bunları deməyə sənin nə haqqın var? Bu hüququ sənə kim verib? Mən də sizə bir sual verim. Deyin mənə, Yahya'ya vəftiz etməyi Allah verib, yoxsa insan? Bəs biz nə deyək? Əgər desək ki, Allahdan, o deyəcək ki, bəs niyə? Yahya'ya inanmadınız. Eğer desek ki insandan, adamlar bizi taşa basar. Onlar emindiler ki Yahya peygamber idi. Biz bilmirik onun hüququ ardandı. Bunları hansı hüquqla etdiyimi ben de size demeyeceğim. Bir adam üzüm bağı saldı və bağı icariyə verərək uzun müddətə başqa ölkəyə getdi. Məhsul vaxtı çatanda bağbanların yanına bir qulunu göndərdi ki,
Onlar üzüm bağının məhsulundan ona versinler. Lakin bağbanlar qulu döyərək əliboş geri qaytardılar. Sahibkar başka bir qulunu gönderdi. Ama onlar bunu da döyüb biyabır elədilər və əliboş geri qaytardılar. Sonra o üçüncü qulunu gönderdi. Ama onlar onu da yaralayıb qovdular. Onda sahibkar dedi, mən neyneyim? Qoy öz sevimli oğlumu göndərim. Belki ona hörmət edərlər. Ama bağbanlar onu gördükdə öz aralarında danışıb dediler, bu sahibin oğludur. Gəlin onu öldürək ki, miras bizə qalsın. Rəbbim, bizə çox şeydi. Beləliklə varisi bağdan kənara çıxarıb öldürdülər. Beləliklə üzüm bağının sahibi onlara nə edəcək? Gəlib həmin bağbanları öldürəcək və bağı başqalarına verəcək. Bəs bu yazının mənası nədir? Bənnaların ən lazımsız bilib kənara atdıqları daş, demə çox lazımlıymış. Kim ona toxunarsa, yaxud üstünə yıxılarsa, parça-parça olar. Əgər bu daş kiminsə üstünə düşsə, o toz kimi göyə sovrular. Müəllim, biz bilirik, dediklərin hamısı həqiqətdir. Və heç kimə tərəf keşir getmirsən, ancaq Allahın yolunu həqiqətə görə öyrədirsən. Deyin bizə, Roma imperatoruna vergi verməyimiz qanuna ziddir, yoxsa yox? Rəbbim, ehtiyatlı ol, otelə qurur. Mənə bir gümüş pul verin. Onun üstündə kimin əksi və adı var? Qeysərin! Onda Qeysərinkini Qeysərə, Allahınkini isə Allaha verin. Sən buna necə cavab verəcəksən? Pasxa quzusunun qurban kəsilməli olduğu mayasız çörək bayramı yaxınlaşırdı. İsa, Peter və Yahyanı qabaza göndərdi ki, gedib Pasxa bayramı üçün hazırlıq görsünlər. Mən əzab çəkməzdən əvvəl bu pasxa yeməyini sizinlə birgə yeməyi çox arzulayırdım. Sizə deyirəm, pasxa Allahın səltənətində yerinə yetməyincə mən bir daha onu yeməyəcəyəm. Ey kainatın sahibi ulu tanrımız, şükür olsun sənə. Bizə meynədən üzüm kimi nemət verirsən. Bunu götürün və aranızda bölüşdürün. Sizə deyirəm, Allahın səltənəti gələnə dək meynənin məhsulundan əsla içməyəcəm. Ey kainatın sahibi ulu tanrımız, şükür olsun sənə. Bizə torpaqdan çörək kimi nemət verirsən. Bu mənim sizin üçün verilən bədənimdir. Bunu məni xatırlamaq üçün eləyin. Bu kəsa mənim sizin üçün axıdılan qanımla bağladığım yeni əhddir. Amma budur, mənə xəyanət edən mənimlə birlikdə əlini bu süfrəyə uzadır. Allah oğlu təyin edilmiş yolla gedir. Amma vay o adamın halına ki, ona xəyanət edir. O mənə? Soruş gör o kimi deyir. Kimdir satqın? Dey ilahi, mən səni heç vaxt tərk eləmərəm.
Aranızdan böyük olan en kiçik kim olsun? Və rəhbərliyə edən xidmətçi kim olsun? Axı kim daha böyüdü? Süfrədə oturan? Yoxsa xidmət edən? Əlbəttə süfrədə oturan. Mənsə sizin aranızda xidmətçi kimiyəm. Keçirdiyim bütün sınaqlarda siz mənimlə olmuşsunuz. Atam mənə öz hökmranlığını verdiyi kimi, mən də sizə onu verirəm. Belə ki, mənim səltənətimdə, süfrəmdə yeyib içəsiniz və İsrailin 12 qəbiləsinə hökm etmək üçün taxtlarda oturasınız. Onda satqın yoxdur? Şimon, Şimon, dinlə. Şeytan sizi buğda kimi xəlbirdən keçirməyə icazə istədi imanınızı yoxlamaq üçün. Şimon, səndən ötürü dua eləyirəm ki, imanın tükənməsin. Sən də bir zaman geri dönüb öz qardaşlarını qüvvətləndirəsən. Ya Rəb, mən səninlə cindana da, ölümə də getməyə hazıram. Peter, sənə deyirəm, bugün xoruz banlamazdan əvvəl sən məni 3 dəfə inkar edəcəksən. Mən sizi kisəsiz, torbasız və çarıqsız göndərəndə nədən körlük çəkirdiniz? Nədən? Heç bir şeydən. İndi isə kimin kisəsi və torbası varsa özü ilə götürsün. Kimin xəncəri yoxdursa libasını satıb alsın. Sizə deyirəm, müqəddəs kəlamda yazılmışdır ki, o günahkarlarla bir sayıldı. Mənim barəmdə yazılanlar gerçək olur. Bax, ya Rəb, bu da iki xəncər. Baş kahinlər şurası İsa'dan canlarını necə qutarmaq üçün bir yerə yığışdılar. O zaman şeytan 12 şagirddən biri olan Yahuda İskariyotun qəlbinə girdi. O da kahinlərlə birgə İsa'nı tutmaq üçün fürsət axtarmağa başladı. İsa Yerusəlimdən çıxıb dua etmək üçün Zeytun dağına getdi. Dua edin ki, sınağa düşməyəsiniz. Yahuda İskariyot İsa'nı cəmi 30 gümüş pula satdı. İsa bütün bəşəriyyətin günahı üçün ölümünün yaxınlaşdığını bilərək dua etməyə başladı. Ey ata, əgər sən istəyirsənsə, bu kasanı məndən uzaqlaşdır. Amma mənim yox, qoy sənin iradən olsun. Göydən bir mələk İsa'ya göründü və ona qüvvət verdi. Onun təri yerə düşən qan damlalarına bənziyirdi. Üçün yatırsız. Qalxın. Dua eləyin ki, sınağa düşməyəsiniz. Bax,
Yahuda. Sen Allah oğluna öpüşle hayanat edirsen. Yaren, belki hançerle vurak. Tez onu hapsedin. Dayanın, bastırın. Mönsüz hadi. Ne için quldur üstüne gelen kimi kılınç ve DNA'lerle gelmişsiniz? Mən hər gün məbəddə sizinlə olanda heç mənə həbs eləmədiniz. İndi isə sizin vaxtınızdır. Zülmət hökmranlıq eləyir. Tutun onu. Onun keşiğini çekin. Əskərlər İsa'nı həyətə gətirib, Yahudilərin padişahı kimi ələ salmağa başladılar. Padişahın libasına baxın. De görək başımıza nə gələcək. Bizi xilas eləyəcəksiniz, Əla Həzrət. Bizi xilas eləyəcəksiniz. Bax. Bu da İsa'nın yanındaydı. Ey kadın, ben onu hiç tanımıram. Ben onları bir yerde görmüşem. Biz sənin müti qullarımız. Kiməsə istəyizə ilə baxmaq yaxşıdır. Sən də onlardan birisən. Yox, mən deyiləm. Şübhəsiz ki, o İsa'nın adamlarındandır. Çünkü o da Galileyalıdır. Çıx get burada. Mən hiç bilmirəm sən nədən danışırsan. İsa dönüb Peterə baxdı. Onda Peterin yadına düşdü ki, Rəbb ona demişdi. Bugün xoruz banlamazdan əvvəl sən məni 3 dəfə inkar edəcəksən. Ya Rab, seninle kalacağım. Sen için öleceğimi demiştim. Ama indi seninle döndüm. Seni tanıdığımı inkar eledim. Atalarımız kelamına karşı günah işleden de onları bağışlayırdın. Hatta gözümlenen de bile onları mahvelemirdin. Onlara olan mehbetiyle ettin de bile onlara rehberirdin. De görüm seni kim vur? Peygamberliği ele. İndi seni kim vuracak? Dayanın. Dayanın deyirəm. Onu Ali Şura'ya aparın. Kalk.
Ali Ruhani Şura'nın aksakalları İsa'nı istintak etmək üçün bir yerə yığışmışdı. De görüm, Məsih sənsən? Əgər mən sizə desəm, inanmayacaqsınız. Soruşsam, cavab verməyəcəksiniz. Bundan sonra bəşər oğlu qüdrətli Allahın sağında oturacaq. Deməli, Allahın oğlusan? Sən dedin ki, mənəm. Belə danışmağı ona kim ixtiyar verir? Axı biz özümüz biz onun dediklərinin hamısını eşitdik. Biz onu Pilatın yanına apararıq. Aparın onu, aparın. Özü bilir nə etmək lazımdır. O biləcək nə etmək lazımdır. Yeri! Ve onlar İsa'nı minlerle adamın çarmıha çekilmesinde eli olan Roma valilerinden en gaddarı Ponti Pilat'ın yanına apardılar. Səhər tezdən siz nə istəyirsiniz? Cəmaatımızı yoldan çıxaran bu adamı tutmuşuq. O məbəddəki bazarda çaxnaşma yaratmışdı. Cəzası nə olacaq? Mühakimə olunsun. Onu mühakimə etmək üçün səbəb görmürəm. Biz onu günahkar sayırıq. Qeysərə vergi verməməyi məsləhət görür. Və özünü Məsih, padişah adlandırır. Padişah? Sən Yahudilərin padişahısan? Bunu sən dedin. O, Galileya'da öğretmeye başlamış, indi de buraya gelmişti. Galileya'da? Meğer o Galileyalıdı. Onda koy, Herod öz onunla meşgul olsun. O hala Yerusalim'de değil, değil. Herod'un yanına aparın. De görək özünü sən kim sayırsan? Sənin Həvvari adlandırdığın kimdir? Çoxları deyir ki, sən möcüzə yaradırsan. Birini mənim üçün elə. Əla Həzrət. O cəmaatı yoldan çıxarır. Özünü padişah, Məsih adlandırır. Bu adam padişah? Əla həzrət. Kötəkliyin. Onu Pilatın yanına qaytarın. Öz əyalətidir.
Axı bu adam ölümə layiq heç bir şey etməyib. Əmr edərəm onu qamçılayarlar və buraxarlar. Bizim adətimizə görə sən bayramda bir əsiri azad eləməlisən. Onda Barabbanı azad et. Barabbanı. Bu isə öldürülsün. Barabbanı azad. Hə, Barabbanı bizə ver. Çarmıxla! Hə, çarmıxla gəlmək! Sən, qamçılayın. Sen ne gözlüyorsun? Oysa da siz... Ahı niye onlardan gelirsin? Bırakın onu! O mescitti! O hiçbir pisliğine mi? Qaldırın onu. Cəmaat uca səslə İsa'nın çarmıxa çəkilməsini təkidlə tələb edirdi. Nəhayət, Pilat İsa'nın ölümünə hökm verdi. Eyni vaxtda da baş kahinlər və cəmaatın tələbi ilə üsyankarlıq, qatillik üstündə tutulmuş Barabbanı həbsdən azad etdi. İsa Məsihi isə çarmıxa çəkmək üçün onların ixtiyarına verdi. Geriyə keçin! Geriye! Yoldan çık! Çekilin dedim! Geriye! Çekilin! Çekilin! Geriye geç! Yol verin! Dedin! Sen! Yoldan çık! Terpen diyeyim! Kalk! Kalk! Ey sen! Adın nedir? Ben Şimon Kirineyliyim. Kes o tarafa. İpleri kesin. Sen! Apar bunu! İleri! Geriye! Çekilin! Bırak onu! İleri! Yoldan çekilin! Yalverin! Rəbbim, sənin üçün ağlayırıq. İç bunu, iç. Rəbbim, iç. Ey Yerusalim qızları, mənim üçün ağlamayın. Özünüz və uşaqlarınız üçün ağlayın. Əgər yaşıl ağacın başına bunları gətirirlərsə, əs qurmuş ağac necə olacaq? Allah sənə yar olsun. Sənin üçün dua edərik. Geri! Geri deyirəm. Tələsin, tələsin. Gedin, tez. Tələsin, hərəkətə gəlin. Tez olun, cəld olun. İrəli! Tərpənin, hərəkətə gəlin, tez olun, gedin, gedin, gedin.
Tələsin, tez! Sen, Berkit! İpleri yığın! Bağışla olar ata. Ne ettiklerini özleri de bilmir. O başkalarını hilas edirdi. Şimdi de koy özünü hilas edersin. Ha. Eğer sen Mesih'sense özünü hılas ile, çarmıhtan canını kurtar. Mucizelerinden birini göster. Yüzyıllar bundan evvel peygamberlerin dediği kimi oldu. İsa Mesih iki quldur arasında çarmıha çekildi. Bu adı yok. Efsanevi libastı. Dur ne diyeyim? Gelin püşk yatak. İsa'nın başı üstünde bu sözler yazılmış tahta parçası astılar. Bu Yahudilerin hükmüdarıdır. Yahudilerin hükmüdarısansa özünü xilas elə. Sen Mesih'sense özünü de bizi de hılas et. Sen hiç Allah'tan korkmursan, o da aynı cezaya
mühküm olmuşdur, bizim kimi. Amma o heç bir günah işlətməyib. İsa Məsih, məni padişah kimi gələndə yada sal. Sənə vəd eləyirəm. Bugün sən mənimlə cənnətdə olacaqsan. Edam günorta çağı oldu. Birdən-birə gün tutuldu. Yer üzünə qaranlıq çöktü. Beləcə 3 saat davam elədi. Məbədin pərdəsi tən ortadan iki yerə bölündü. Ruhumu sənin nə verirəm. Yüzbaşı baş verən hadisəni görmüş və Allaha həmd edərək demişdi: İlahi, çox şükür. O doğrudan da mömin imiş. Dini şuranın üzvü, salih və xeyirxah Arimateyalı Yusif, İsa'nın ölümündə iştirak etməyən bir şəxs kimi Pilatın yanına gedib İsa'nın cəsədini istədi. Şənbə başlamazdan əvvəl onu Sərdabəyə qoymaq üçün icazə aldı. Biz Rəbbimizin bədəni üçün ətirli və qiymətli yağlar gətirəcəyik. Lap yaxşı, elə isə gəlin gedək. Şənbə günü başlayır. Onlar evlərinə qayıdıb ətirli yağlar hazırladılar. Şənbə günü Allahın əmri ilə istirahət etdilər və həftənin ilk günü səhər erkən qadınlar hazırladıqları ətirləri götürüb Sərdabənin yanına gəldilər. Onlar Sərdabənin qapısındakı daşı yuvarlanmış gördülər, amma Rəbb İsanın cəsədi isə yerində yox idi. Nə üçün siz dirini ölülər arasında axtarırsınız? O burada yoxdur, o dirilmişdir.
Hələ Qalileyada olarkən onun sizə dediklərini yadınıza salın. O demişdi ki, Allah oğlu günahkar insanlara təslim olmalı, çarmıxa çəkilməli və üçüncü gün dirilməlidir. Bənim daşı çəkilmişdi. İçəri girdik və gördük ki, Rəbbimizin bədəni yoxdur. Necə? Rəbbimizin bədəni orada yox idi? İki mələk peyda oldu. Onlar günəş kimi şəfəq saçırdılar və bizə dedilər, niyə siz ölülər arasında dirini axtarırsınız? Bu həqiqətdir. İnanın bizə. Bizə inanın. Biz onları gördük. Özünüz gedin baxın, görərsiniz. Sərdabə boş idi. Rəbbimiz orada yox idi. Peter, sən bizə inan. İsa Məsih iki həvarisinin qarşısında peyda oldu. Onlar həyəcan içində o birilərinin yanına qayıtdılar. Rəb həqiqətən dirilmişdi. O Şimonun yanında peyda oldu. Biz onu yolda tanımadıq. Amma çörəyi böləndə biz onu tanıdıq. Emmaus da qəribədir, niyə ora getmişdi? Sizə sülh olsun. Niyə çaşdınız? Axı niyə ağlınızı şübhələr bürüyür? Baxın, bu əllərim, bu da ayaqlarım. Görəcəksiniz, bu mənəm. Toxunun, biləcəksiniz ki, mənəm. Ruhun sümüyü, cismi yoxdur, amma gördünüz ki, məndə var. Sizinlə birgə olarkən bunlar haqqında mən sizə vaxtilə demişdim. Musanın qanununda, peyğəmbərlərin kitablarında və zəburda mənim haqqımda yazılanların hamısı yerinə yetməlidir. Yazıdakı kimi, İsa Məsih əzab çəkməli, üçüncü gün yenidən dirilməlidir. Onun adı naminə, Yerusəlimdən başlayaraq tövbə və günahların bağışlanması xəbəri bütün millətlərə çatdırılmalıdır. Siz bu hadisələrin şahidisiniz. Atamın vəd etdiyi müqəddəs ruhu mən özüm sizə göndərəcəyim. Müqəddəs ruh gələnə qədər Yerusəlimdə gözləyin. Allah sizə xeyir dua versin. Göydə və yer üzündə bütün hakimiyyət mənə verilmişdir. Beləliklə gedin, bütün millətləri mənim şagirdim eləyin. Onları ata, oğul və müqəddəs ruh naminə vəftiz edin. Sizə əmr etdiyim hər şeyə əməl etməyi onlara öyrədin. Budur, mən dövrün sonuna qədər hər gün sizinləyəm. Çox-çox əvvəllər peyğəmbərlər kəlamda yazırdılar ki, Allah günahkarları xilas etmək və onları Allah ilə barışdırmaq üçün Məsihi göndərəcək. İsanın həyatı göstərir ki, o həqiqətən
həmin xilaskardır. Yeşaya adlı peyğəmbər yazırdı, Bakirə qız hamilə olub oğul doğacaq və belə də oldu. Allahın qüdrəti ilə Məryəm hamilə oldu və İsanı dünyaya gətirdi. Kəlamda yazıldığı kimi İsanın doğulması bir möcüzə idi. Allah bununla göstərirdi ki, körpə Məsih Allahın oğludur. İnsanlar İsanı görəndə Allahın təbiyyətini və qüdrətini görürdülər. O, insanlara şəfa verdi və günahları bağışladı, eləcə də əbədi padişahlığında yer verəcəyini vəd etdi. İsa həyatını qurban verdi və bütün insanlar üçün cəzanı öz üzərinə götürdü. Sonra o, öz gücünün ölümdən daha güclü olduğunu göstərərək yenidən həyata qayıtdı. İsa Məsih dedi, canımı verməyə də, sonra geri almağa da ixtiyarım var. İsa peyğəmbərlərin yazılarını həyata keçirtdi və təsdiq etdi ki, Allahın müqəddəs kəlamı qüsursuzdur və əbədidir. İsa həm də demişdi, mənim sözlərim əsla keçib getməyəcək. İsa gəldi ki, Allahın ilk kişini və qadını yaratdığı vaxtda olduğu kimi bizə bol həyatı versin. Amma onlar Allaha etibar etmədilər və onun əmrinə qulaq asmadılar. Kəlamda yazılmışdır ki, hamı günah edib və günahın əvəzi ölümdür. Günah etmiş insanlar Allah ilə ünsiyyətdə yaşaya bilməzlər. Allah İbrahimin oğlunun yerinə qoç göndərdiyi kimi, Adəmin nəslinin də yerinə ölmək üçün İsa'nı göndərdi. O bunu ona görə etdi ki, İsa'ya inanan və ona etibar edənlər Allahın huzuruna gələ bilsinlər. Ona görə də İsa'nın ardınca gedənlər cəza çəkməyəcəklər, Allah ilə əbədi yaşayacaqlar. İsa şagirdlərinə dedi, İnsanlar bütün xalqlara bəyan edəcəklər ki, Allah tövbə edən və ona tərəf dönənlərin günahlarını bağışlayır. İsa həm də müqəddəs ruhu göndərəcəyini demişdi. Müqəddəs ruh şagirdlərində yaşayacaq, onlara həqiqəti göstərəcək və Allahın yolu ilə getmək üçün gücləndirəcək. Günahkar qadın günahından üz döndərib, İsa'nın ardınca getməyə başlayanda İsa ona dedi, Sənin günahların bağışlandı, imanın səni xilas etdi. İsa dedi ki, İnsanlar Allahı həqiqətən sevəndə bu sübut edir ki, Allah onların günahlarını bağışlayıb. İsa'nın ardıcılı olmaq istəyənlər bu sözlərdən istifadə edərək onunla ünsiyyətə başlaya bilərlər. Ya Rəbb, sən müqəddəs və ucasan. Məni sevdiyinə görə sənə minnətdaram. Mən peşmanam ki, sənin əmrlərinə riayət etməmişəm və sənə qarşı günah işlətmişəm. Mən sənə minnətdaram ki, İsa'nı mənim günahlarıma görə çarmıqda ölmək üçün göndərdin və o ölülərdən dirildi. Mən səni xilaskarım və Rəbbim kimi qəbul edirəm. Günahlarımı bağışladığına görə və səninlə əbədi olmaq üçün yol açdığına görə minnətdaram. Səndən xahiş edirəm ki, müqəddəs ruhunu mənə verəsən və qoy o mənə sənin yolunu göstərsin. Qoy müqəddəs ruh səni məmnun edən həyat yaşamaq üçün mənə güc versin və qoy dünyanın hər bir yerində insanlar səni izzətləndirsin. Amin. İsa öz ardıcılları barədə demişdi, quzularım səsimi eşidir, mən də onları tanıyıram və mənim ardımca gəlirlər. İsa'nın ardıcılları bir-birləri ilə görüşür, hər gün onunla danışır, kəlamını öyrənir, onun nümunələrini izləyir və başqalarına onun haqqında danışırlar. Onlar İsa'nın bulutlarla göylərə qalxmazdan əvvəl
ardıcıllarına dediği sözleri yatlarında saxlayırlar. Göydə və yer üzündə bütün səlahiyyət mənə verilmişdir. Budur, mən dövrün sonuna qədər hər gün sizindiyəm.